2014-cü ildə Braziliyada təşkil olunacaq Dünya Çempionatının seçmə mərhələsi çərçivəsində sentyabrın 7-sində Ramatkan şəhərindəki eyni adlı stadionda İsrail yığması ilə qarşılaşacaq Azərbaycan milli komandasının oyunun keçiriləcəyi stadionda mətbuat üçün açıq məşqi olub. Bildiyiniz kimi səfər oyunudur. Təbii ki, çətin bir oyun olacaq. Çünki İsrail üçün bu belə deyək, həll edici bir oyunda ola bilər. Ona görə İsrail yığması çalışacaq 3 xalını qazansın və nəzərə alaq ki, Bakıda Azərbaycana qarşı 3 xalını qazana bilmədi və biz 1 xalımızı qazandıq ev oyunda. Ümid edək ki, bu oyunda Azərbaycan yığması yenidən xalları ələ ala biləcək İsrail yığmasından. Gözlənilir ki, stadion dolu olacaq. Bu stadion dolu olacaq. Ümumi hazırlıq yaxşı keçir. Bildiyiniz kimi Azərbaycan çempionatı artıq başlayıb, Premier Liq oyunları başlayıb və Azərbaycanda futbol mövsümü də başlayıb. Ona görə futbolçular hesab edirəm ki, yaxşı fiziki vəziyyətdədir və hazırlıq baxımından da komanda tam hazırdır. Ümumiyyətlə bu oyun bizim üçün çox belə deyək, tarixli oyundur. Çünki bu bildiyiniz kimi ayın 7-si milli komandamız oynayacaq. Sonra isə növbəti gün ayın 8-i bizim U21 komandamız oynayacaq. U21 komandası da milli komandaya azərkeşlik edəcək, dəstək göstərəcək və eyni qaydada növbəti gündə də milli komanda U21 komandasının oyuna izləyəcək və dəstək olacaq. Təbii ki, biz arzulayardıq ki, 6 xalına qayıdaq, amma biz anlayırıq ki, çətin bir oyun olacaq, mübarizəli oyun olacaq. Amma bir tərəfdən də əminliklə deyə bilərəm ki, bizim futbolçularımız da çalışacaq maksimum xal qazanmaq bu oyundan.